Müzəffər Azərbaycan ordusu 44 günlük müharibəni qələbə ilə sonlandırsa da, hələ təhlükənin tam aradan qalxdığını demək çətindir. Söhbət minalanmış ərazilərdən gedir. Minanın yaratdığı təhlükə isə erməni ordusunun yaratdığı təhlükədən heç də geri qalmır. Lakin onların bir ortaq xüsusiyyəti var. O da hər ikisinin xaincəsinə pusquda durmasıdır. Birinci Qarabağ müharibəsi. Birinci Qarabağ müharibəsindən sonraki dövrü, atəşkəs dövrü, ikinci Qarabağ müharibəsi və təbii ki, ayın 10-undan sonra. Bütün bu 4 mərhələnin hamısını götürsək, bəlli məsələdir ki, hər bir dövrdə düşmən əraziləri həddən artıq çox minalayıb və biz heç vaxtı, heç birimiz deyə bilməliyik ki, burada mina var, burada mina yoxdur, bura təhlükəsizdir, burada biz gəzə bilərik, yox. Əslində qalsa, İstər ordunun, istər anamanın, bəlkə də hansısa bir digər mina təmizləyən təşkilatların orada işi həddən artıq çox olacaq. Və söhbət təkcə minalardan getirir. Partlamamış sursatlar var ki, onlara kənd təsərrüfatı zamanı kötan ilişsə və yaxud traktor ilişsə və yaxud nəsə başqa bir şey olsa, orada çox güclü partlayış baş verə bilər və bu çox böyük problemdir. İstənilən partlamamış sursat yaxud da mina insan üçün real təhlükədir. Bu səbəbdən də mütəxəssislər şübhəli olan yerlərdə, hazırki dövrdə isə işğaldan azad edilmiş ərazilərdə maksimum ehtiyatlı olmağa çağırır. Etiraf eləyək, hərdən elə məqam olur ki, kimsə keçə bilir əraziyə və öz yaşadığı, öz doğma torpağını görmək istəyir. Evini axtarır, harasanızı axtarır, hansısa bir tanıdığı yeri axtarır və belə olan məqamda həmin o mülki şəxs özünü artıq çox böyük risk atmış olur və ən əsas nədir? Birincisi, tanımadığın yerə getmə. Bu, qızıl qanundur. İkincisi, icazəsiz heç yerə getmə. Üçüncüsü, sərt örtüyü olan asfaltdan, heç olmasa minimum deyir amma, asfaltdan kənara çıxmaq olmaz. Hərçənd ki, orada asfalt həddən artıq azdır. Dağırılıb hamısı. Dördüncüsü, əgər sən orada iz görmürsənsə, əgər ora ümumiyyətlə sənə şübhəli gəlirsə, hətta bu mənim evimdir, mən mütləq gedib evimi görməliyəm, anlayışını yaddan çıxarmaq lazımdır. Məhz sənin evini minalaya bilərlər, orada hansısa sürprizlər ola bilər. Söhbət təkcə minanı yeri qazırdım, bastırdım, anlayışı getmir. Mülki insanları məhv eləmək üçün yüzlərlə variantlar var ki, o minanı nə cür, hansı formada bastırmaq, gizlətmək, hansısa bir başqa bir mexanizmə onu qoşmaq. Elementar sən evə girə bilərsən, qapını açarsan mina partlayar. Elementar evə girərsən, yoxlayım, evin işığı yanır, yanmır, mina partlaya bilər başqa yerdən. Əşyanı götürərsən partlayar, uşaq oyuncağını götürərsən partlayar. Orada səs, işıq, vibrasiya, ağırlıq, yəni hansısa bir fiziki təsir vasitəsi, istənilən fiziki təsir vasitəsi varsa, onun hesabına hansısa minanı işə gətirmək, partlatmaq mümkündür. Hətta adi səslə belə, hətta adi addımın vibrasiyası deyilən bir məqam var o. Hətta kölgə, işığın dəyişməsi. Yəni, variantlar həddən artıq çoxdur. Nəsə görürsənsə əl dəymə, nəyisə mən özüm üçün bir suvenir kimi düşməndən bir avtomatın elementar boş maqazinidir. Onu mən götürüm, özümə suvenir saxlayım. Və yaxud düşmənin orada kaskası qalıb, onu götürüm, özümə suvenir saxlayım. Olmaz, qətiyyən. Olmaz və həmin əşyalardan mümkün qədər uzaq qaçmaq lazımdır. Azərbaycanda ərazilərin minalardan təmizlənməsini ANAMA həyata keçirir. Amma hazırda işğaldan azad olunmuş ərazilərə öncə ordunun istehkamçıları və mina axtaranları daxil olur. Onlar özlərinə aid olan hissəni təmizlədikdən sonra ardınca əraziyə ANAMA girir. ANAMA-nın kifayət qədər təcrübəsi var. Yaddan çıxarmaq lazımdır ki, birinci Qarabağ müharibəsindən bu tərəfə Azərbaycanın minalardan təmizləyən məhz ANAMA-dır. Və onlarda istər texnologiya cahiddən, istər peşəkar mütəxəssislər nöqtəyi nəzərdən hər şey qaydasındadır. Böyük əksəriyyəti ANAMA-nın ingilis dillilərdir. Bu da o deməkdir ki, onlar daim öz xarici həmkarları ilə kontaktdadırlar, seminarlarda iştirak edirlər, informasiya mübadiləsi gedir. Hansısa bir yeni mina təmizləmə metodikası varsa, mütləq ondan xəbərdardırlar. Hansısa yeni texnologiyalar çıxanda o texnologiyalar mütləq Azərbaycana gəlir. Bu nöqtəyə nəzərdən işimizi çox ANAMA yaxşı qurub. Bəli, özəl qurumlar da var ki, onlar da fərdi olaraq, hətta Afrikada belə, Kambocanın özündə, Vietnamda minalardan təmizləmə işləri ilə məşğul olurlar, amma bunlar sırf özəl təşkilatlardır.
Bu ilin 20-23 noyabr tarixlərində agentliyə Ağcabədi, Ağdam, Cəbrayıl, Füzuli, Xocavənd, Tərtər rayonları ərazisində mərmilərin aşkar olunması barədə 91 müraciət daxil olub. Aparılmış əməliyyat axtarış tədbirləri zamanı 16 ədəd partlamamış hərbi sursat, 27 ədəd tank əleyhinə mina, 2 ədəd tank əleyhinə minanın partladıcısı, 1 ədəd piyada əleyhinə mina, 2 ədəd bombacıq, 1 ədəd hərbi məqsədlər üçün istifadə olunan meteoroloji radiopelengator və 119 ədəd partlamamış mərmi qalıqları aşkar olunub.